Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Müqəddəs İsa məbədində gecə ibadətindən sonra Moskva və bütün Rusiya Patriarxı Kiril Qazaxıstan torpağında sülhün bərqərar olması üçün dua edib. Virtualas.org xəbər verir ki, onun sözlərinə Moskva Patriarxatının saiti yer verir. Biz hamımız bilirik ki, bir vaxtlar vahid və nəhəng ölkəmizin ərazisində bugün ağır hadisələr baş verməkdədir. İnsanlar ağır vətəndaş qarşıdurması ilə üzləşiblər, qan axıdılar və bütün bunlar bizim lap yaxınlığımızda tarixi Rus torpaqlarında baş verir. Buna görə də biz bütün bunlara qan axıdılmasına, həmin toquşmalara laqeyd qala bilmərik. Və bugün mən öz imkanlarım daxilində dualar etdim ki, Allah Qazaxıstan xalqının qəlbinə mərhəmət salsın. Bu vətəndaş qarşıdurması dayansın və sülh bərqərar olsun, Patriarx Kiril bildirib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.